Az yaşlı tamaşaçıların severek izlediği ARB Güneş 2015-ci il aprelin 1-də fəaliyyətə başlayıb. Efir vaxtını bütünlüklə uşaqlara həsr edən televiziya az yaşlı izləyicilərə Azərbaycan dilində cizgi filmləri və maarifləndirici proqramlar təqdim edir. Kərpələng, Mərcangildə, Xəbərdar ol, Dərsdən sonra Təbiət və Biz, Yuxunuz şirin olsun və digər verilişlərdə uşaqlara davranış, ünsiyyət qaydaları, mütaliə vərdişləri aşlanır. İzləyicilərə uşaq aləmində baş verən ən son yeniliklər çatdırılır. Bilirsiniz ki, balaca uşaqlar çoxlu sual verməyi xoşlayırlar və hər şeyi öyrənməyə çalışırlar. Biz də çalışırıq ki, dostlarımız bizim verilişdə vaxtlarını həm səmərəli, həm də faydalı keçirsinlər. Bunun üçün əlimizdən gələni edirik. Və düşünəndə ki, uşaqlar bizim verilişdən nəsə götürürlər, bu məni çox sevindirir, hətta qürurlandırır da. Ana, olar mən də 6 yaşımızı təbrik edim. Əlbəttə, Mərcan, elə. Hə, ARB Güneş, mən səni çox sevirəm və sənin ad günümü təbrik edirəm. Ölkənin ilk uşaq kanalında dublyaj studiyası fəaliyyət göstərir. Xarici dildə olan cizgi və animasiya filmləri ana dilimizdə tərcümə olunaraq az yaşlı izləyicilərə təqdim olunur. Dublyaj studiyası 2018-ci ildən fəaliyyətə başlayıb və bu müddət ərzində bir-birinə maraqlı və reytingli cizgi filmlərini, eləcə də cizgi seriallarını biz tərcümə edib və balaca dostlarımız üçün səsləndirmişik. Reytingi varmı? Bizim tamaşaçı üçün uyğundur mu, bizim balaca dostlarımız üçün uyğundur mu? Bu filmləri tərcümə edən vaxt, səsləndirən vaxt mütləq şəkildə onlarda nəzərə alınır. Ermənilərin hərbi təcavüzündən zərər görən uşaqları həmişə diqqət mərkəzində saxlayan ARB Günəş, 44 günlük vətən müharibəsi dövründə də cəbhədə baş verənlər və ordumuzun uğurları haqqında cəmiyyəti operativ şəkildə məlumatlandırıb. Azad olunan şəhərlərimizə və şanlı zəfər tariximizə əsr olunan videoçarxlar tamaşaçılara təqdim olunub. ARB Günəş həmçinin bir sıra sosial layihələrdə həyata keçirib və bunlardan ən başlıcası cəbhə bölgəsində yaşayan uşaqlarla bağlı müxtəlif sosial çarxların hazırlanması, ölkə auditoriyası ilə bərabər beynəlxalq ictimaiyyətə də təqdim olunması olub. Bütün beynəlxalq tədbirlərdə ermənilərin azərbaycanlılara, azərbaycanlı uşaqlara qarşı təcavüzü və bunun yaratdığı sosial-psixoloji problemlər barəsində beynəlxalq ictimaiyyəti, beynəlxalq ekspertləri məlumatlandırmışıq və bu istiqamətdə fəaliyyətimizi bu gün də davam etdiririk. Televiziya 10 aprel 2015-ci ildən yayımını Azerspace 1P2 vasitəsilə həyata keçirir. ARB Günəşi kabel televiziyalarında, eləcə də internetdə onlayn izləmək mümkündür. Rahim Qafarlı, Elmar Əbülfətoğlu, Rizvan Hacıyev, Xaçmaz.